Salyanda yol nəqliyyat hadisəsi baş verib. Muğan TV xəbər verir ki, dünən Salyan Çadırlı Şirvan yolunun Qaraçala kəndi ərazisində xəsarətlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Belə ki, Hyundai Sonata markalı 90 OK831 dövlət qeydiyyat nişanlı avtomobillə Mercedes C200 markalı 52 BH304 dövlət qeydiyyat nişanlı avtomobil toqquşub. Hadisə şahidlərinin ifadəsinə görə Hyundai markalı avtomobil yüksək sürətdə hərəkətdə olarkən Mercedes markalı avtomobil manevr qaydalarını kobud sürətdə pozub və bu zaman hadisə baş verib. Hadisə zamanı Mercedes markalı avtomobildə olan iki sərnişin xəsarət alıb. Xəsarət alanlardan biri az yaşlı uşaqdır. Hadisə ilə bağlı Baş Dövlət Yol Polisi İdarəsi tərəfindən araşdırma aparılır.